Salam, hər vaxtınız xeyir olsun. Azərbaycandan bir çox ölkələrə məhsullar ixrac olunur. Bunların da əksəriyyətini qida məhsulları təşkil edir. Həmçinin payız mövsümündə də mövsümə uyğun meyvə tərəvəzin xarici ölkələrə ixracı həyata keçirilir. Mövzumuzu bu barədə davam etdirəcəyik. Qonağım Qida Təhlükəsizliyi Agentliyinin İdxal və İxraca Nəzarət Şöbəsinin müdiri Əkbər Əliyevdir. Əkbər mənim, xoş gördük sizi. Öncə bundan başlamaq istərdik ki, kənd təsərrüfatı məhsullarının ixracı ölkəmizdə hansı formada həyata keçirilir? Təşəkkür edirəm, çox sağ olun, sualınız üçün. Qeyd etmək istəyirəm ki, ölkəmizdə olan qanunvericinin tələblərinə əsasən, yəni bu qanunvericiliyi həm qida təhlükəsizliyi, həm də fitosanitar nəzarət haqqında qanunvericinin tələblərinə əsasən, kənd təsərrüfatı məhsullarının, bitkiçilik məhsullarının ixracı ilə məşğul olan təsərrüfat subyektləri qeydiyyat alınmalıdır, qida təhlükəsizliyi qeydiyyatına alınmalıdır. Qida təhlükəsizliyi qeydiyyatına alınmasında əsas məqsəd həmin təsərrüfatlarda həm qida təhlükəsizliyi, həm də bitki sağlamlığı ilə əlaqədar olaraq müvafiq tədbirlərin həyata keçirilməsi, həmin təsərrüfatların ixraca hazırlanması, ixrac qabiliyyətinin, ixrac potensialının artırılması və sonda əhalinin təhlükəsiz məhsullarla təmin edilməsi və ölkəni bitki zərərvericilərindən qorunmaqdan ibarətdir. Qeyd edim ki, idxal və ixracın daha doğrusu təşkili ilk növbədə asılıdır idxalçı ölkələrin tələblərindən. Və idxalçı ölkələrin tələbləri nəzərə alınmaqla ixrac təşkil edilir. Hal-hazırda qeyd etdiyiniz kimi bir sıra kənd təsərrüfatı məhsulları, xüsusilə meyvə məhsulları, tərəfəl məhsulları qonşu ölkələrə ixrac olunmaqdadır və həmin ölkələrin tələbləri nəzərə alınmaqla həmin məhsullarda müvafiq ekspertizalar həyata keçirilməklə həmin məhsullara beynəlxalq bitki konvensiyasına müvafiq olaraq beynəlxalq fitosanitar sertifikatlar verilir. Yəni bunlar sənəd kateqoriyasına daxildir, təbii ki. Burada hər halda tələblər də var. Tələblər də var. Tələblər isə ondan ibarətdir ki, ilk növbədə məhsul partiyası formalaşarkən, məhsul partiyası hazırlanarkən həmin məhsul haqqında səlis dolğun məlumatlar əldə olunmalıdır və məhsul partiyasını ixrac etmək istəyən sahibkar ilk növbədə həmin məhsulun yığıldığı sahələr, həmin məhsulun adı barədə, mənşəyə barədə fitosanitar sertifikatının alınması üçün səlis dəqiq məlumatlar verilməlidir. Bu məlumatlar əsasında həmin təsərrüfatlarda aparılan monitorinqlərin nəticələri, həmin təsərrüfatların sağlamlıq kateqoriyaları, sağlamlığı nəzərə alınmaqla həmin məhsullar ixraca hazırlanır və ixrac edilir. Hal-hazırda da Qida Təhlükəsizliyi Agentliyi tərəfindən bu sahədə işlər aparılır və ixrac tam şəkildə həyata keçirilməkdədir. Lakin əfsuslar olsun ki, bəzi biz negativ hallarla rastlaşırıq. Bu negativ hallar nədən ibarətdir ki, ixraca hazırlanan məhsul partiyası düzgün bəyan edilmir. Aparılan nəzarət tədbirləri çərçivəsində əfsuslar olsun ki, bu cür faktlar aşkarlanır. Faktlar nədən ibarətdir? Məsələn, məhsul partiyası hazırlanır, məhsulun partiyasının yığıldığı təsərrüfatlar düzgün bəyan edilmir. Bəyan edilir ki, məsələn, Quba rayonunun, Qusar rayonunun və ya hansısa bir rayonun kəndində təsərrüfatdan toplanmış maldır. Biz həmin təsərrüfata monitorinqə çıxdıqda, çünki biz təsərrüfat haqqında məlumatlı olmalıq, onların həmin təsərrüfatın həm bitki sağlamlığı nöqteyi nəzərdən, həm qida təhlükəsizliyi nöqteyi nəzərdən sağlam olması barədə bizim əlimizdə tutarlı faktlar olmalıdır, tutarlı əsaslar olmalıdır, çünki bu qarşı tərəfin tələbidir. Görür ki, həmin təsərrüfatda ümumiyyətlə məhsul yoxdur və ya məhsul partiyası formalaşır, bəyan olunur ki, nar məhsuludur. Məhsul partiyasına baxış keçirilərkən, nardan əlavə görürük ki, digər məhsullar da orada bəyan olunmamış məhsulları ixrac etmək cəhdi, ixrac etmək cəhdləri yaranır. Amma burada bir məsələ də var, Əkbər müəllim, çox üzr istəyirəm, sözünüzü kəsdim. Məsələn, bəzi ölkələr var ki, onlar öz məhsullarını ixrac edirlər və bu zaman karantin zərərvericiləri aşkarlanır məhsullarda. Bax, siz o qeyd elədiniz ki, məsələn, bəyan eləmirlər o bəzi sahibkarlar. Hətta ola bilsin ki, sahibkar deyil, öz məhsulunu bazara çıxarır. Və bu zaman o bəyan eləmirsə və təbii ki, karantin zərərvericiləri məhsullarda ola bilər və təbii ki, bu da həm də Azərbaycan bir ölkə olaraq imicinə bu təsərrüfatla bağlı bir ziyan ola bilər. Bununla bağlı sahibkarlara və yaxud da fərdi təsərrüfatı olan insanlara bəlkə səslənəsiniz ki, hansı addımlar atmalıdırlar? Qeyd etmək istəyirəm ki, biz hər il Qida Təhlükəsizliyi Agentliyi regionlarda, həmçinin paytaxtda təsərrüfat
subyektlərlə, kənd təsərrüfatıyla məşğul olan şəxslərlə, ixracatçılarla çoxlu sayda görüşlər keçirir və görüşlər zamanı da həmin qeyd olunan tələblər onların diqqətinə çatdırır. Siz təsəvvür edin ki, bəyan olunmamış bir sahədir, orada hər hansı bir monitoring aparılmayıb, təsərrüfat haqqında məlumatlarımız yoxdur və biz o məhsulu ixrac edirik. Əgər həmin məhsulda qarşı ölkənin tələblərinin zid olaraq hər hansı bir karantin zərər verici aşkarlanarsa, bu artıq bizim ölkənin ixrac potensialını təhlükə altına atmış olur. Və bu bir növ həmin təsərrüfatlardan çıxan məhsulların ixrac olunan, Azərbaycandan ixrac olunan məhsulların, kənd təsərrüfatı məhsulların ixrac potensialına bir kölgə salır. Və sizin qeyd etdiyiniz kimi Azərbaycan məhsullarına bir kölgə salmalı olur. Odur ki, biz tələblərə ciddi şəkildə riayət etməliyik. Bu qanunvericiliyimizdə də ciddi şəkildə yazılıb. Həmçinin biz beynəlxalq standartlara, beynəlxalq bitki konvensiyasına da baxdıqda həmin tələblərə, bu tələblər açıq aydın yazılıb. Təsərrüfatlar bəlli olmalı, məhsullar bəlli olmalı, həmin təsərrüfatlarda daim monitorinqlər aparılmalı, bitki sağlamlığı nöqteyi nəzərdən, həmçinin də qida təhlükəsizliyi nöqteyi nəzərdən. Və nəticədə sağlam təsərrüfatlardan çıxan məhsullar sonucda son təyinat nöqtəsində də sağlam çatır və qarşı tərəfdə də yoxlanıldıqda bu cür hallar rast gəlmir və qeyd etdiyiniz kimi bu cür hallara yol verilmə halları ölkənin ixrac potensialını ciddi təsir göstərə bilər. Mən qeyd etmək istəyirəm, xüsusilə yəqin ki, bunu mətbuatda da bizim izləyicilərimiz görə bilər ki, bizim əsas ixrac etdiyimiz kənd təsərrüfatı məhsulları Rusiya Federasiyasıdır. Artıq Rusiya Federasiyası, məsələn, Qazaxıstandan ora ixrac olunan pomidor, biber, mərcimək və digər bitkicilik məhsullarına artıq qadağalar tətbiq edib. Qadağaların da səbəbi ondan ibarətdir ki, həmin məhsullarda karantin zərər vericilərinin aşkar edilməsi ilə əlaqədardır ki, 200-ə yaxın bu cür hallar rast gəlinmişdir ki, artıq idxalçı ölkə məcburdur ki, öz ölkəsinin bitki sağlamlığını, fitosanitar vəziyyətini stabil saxlamaq üçün həmin məhdudiyyətləri tətbiq etsin. Belə olduğu halda da qarşıt ölkənin tələblərinə biz riayət etmək şərti ilə ölkəmizin daha da ixrac potensialını yüksəltmək üçün mən sözü söhbətimizin əvvəlində də qeyd etdim ki, bizim qida qanunvericiliyimizdə də aydın şəkildə təsbit olunub ki, təsərrüfatların qeydiyyatı olmalıdır, qida təhlükəsizliyi qeydiyyatı olmalıdır. Bu ilə əlaqədar hər hansı bir dövlət rüsumu, hər hansı bir ödənişlər də belə yoxdur. Sadəcə təsərrüfat sahibləri, təsərrüfat bu sahədə məşğul olan insanlar öz sahələrini bəyan etməlidirlər. Həmin təsərrüfatlar ciddi nəzarət altında saxlanılmalıdır ki, həmin məhsulların biz ixrac potensialını artıraq. Qida Təhlükəsizliyi Agentliyi bu sahədə çoxsaylı işlər görüb. İstər maarifləndirici tədbirlər, istər həmin təsərrüfatlarda müxtəlif monitorinqlər aparılıb və bu da bizə imkan yaradır ki, məhsullarımızı dərhal nəzarətdə saxlaya bilək. Onların laborator müayinələri aparıldıqdan sonra biz onu sürətli şəkildə ixracını təşkil edə bilərik. Və təbii ki, meyvə və tərəvəzin istehsalı ilə məşğul olan təsərrüfatların fəaliyyətini tənzimləyən hansı qanunvericilik aktlar var? Yəni, bu sahədə Qida Təhlükəsizliyi Agentliyi hansı tədbirləri həyata keçirir? Qanunvericilik aktlarına gəldikdə, bu sahədə Azərbaycan Respublikasında bu sahənin tənzimləyən bir sıra qanunvericilik aktları vardır ki, bu qida təhlükəsizliyi haqqında Azərbaycan Respublikasının qanunudur. Həmçinin də fitosanitar nəzarəti haqqında Azərbaycan Respublikasının qanunudur və həmin qanunda da dediyim məsələlər aydın şəkildə təsbit olunur, xüsusilə qeydiyyat məsələlərlə əlaqədar. Bir daha təkrar etmək istəyirəm ki, qeydiyyat prosesinin aparılmasında əsas məqsəd ölkədə qida təhlükəsizliyinin təmin edilməsindən savay, həmin təsərrüfatlarda dediyim kimi qida təhlükəsizliyi, həmçinin bitki sağlamlığı nöqteyi nəzərdən müvafiq tədbirlərin həyata keçirilməsi, həmin təsərrüfatları nəzarətdə saxlamaq. Məsələn, bizdə Qida Təhlükəsizliyi Agentliyi tərəfindən mövsümdən əvvəl, mövsüm zamanı müxtəlif maarifləndirici tədbirlər həyata keçirilir, maarifləndirici roliklər hazırlanır,
istər orada tətbiq edilən pestisitlərdən tutmuş, zərər vericilərlə mübarizələrdən tutmuş və ümumiyyətlə ölkənin fitosanitar vəziyyətinin stabil saxlanılması üçün müvafiq maarifləndirici tədbirlərimizi biz daim həyata keçiririk və əfsuslar olsun ki, bəzi belə deyək ki, ixracı həyata keçirən bəzi şirkətlər, sahibkarlıq subyektləri bu məsələlərdən yayınırlar və dediyim negatif nöqsanlara yol verirlər və əfsuslar olsun ki, biz bu hallarda müşahidə edirik ki, müxtəlif belə deyək ki, kütləvi informasiya vasitələri ilə sanki bir ajotaj da yaradırlar ki, Qida Təhlükəsizliyi Agentliyi dırnaqarası deyəcəm, ixracın qarşısını alır. Yəni, əsla belə bir şey yoxdur. Əksinə, Qida Təhlükəsizliyi Agentliyinin bir məqsədi qanunvericinin tələblərinə uyğun olaraq və dediyim beynəlxalq standartlara uyğun olaraq məhsul partiyasını sertifikatlaşdırmaq, məhsul partiyasına nəzarət etmək və bunun nəticəsi ondan ibarət olacaq ki, Azərbaycan məhsulları daha keyfiyyətli və daha təhlükəsiz formada təyinat nöqtəsinə çatacaq. Orada hər hansı bir ixrac potensialını kölgə sala biləcək, hər hansı bir hallar baş verməyəcək. Dediyim hallar, siz təsəvvür edin ki, biz körda bir şəkildə əgər məhsullarımızı göndərsək, heç o bağda hər hansı bir monitoring olmayıb, hər hansı bir orada pestisit lərin tətbiqinə əlaqədar hər hansı bir nəzarət tədbirləri həyata keçirilməyib və biz bu məhsulumuzu ixrac edirik. Nəticədə qeyd etdiyim kimi digər dövlətlərdə mən misal gətirdim. Bunu kütləvi informasiya vasitələri də geniş müzakirə olundu. Nəticə ola bilər ki, bizim ixrac potensialımız aşağı düşə bilər və hətta idxalçı ölkələr tərəfindən əgər biz bu nəzarət tədbirlərini həyata keçirməsək, düzgün doğru şəkildə məhdudiyyətlərin də tədbirinə gətirib çıxara bilər. Amma ona görə də bizim bir mənalı şəkildə, bizim sahibkarlıq subyektləri də, biz bilirik, ailə təsərrüfatlarından da bu cür məhsullar yığılır, kəndli təsərrüfatlarından da bu cür məhsullar yığılır, həyat yanı sahələrdən də bu cür məhsullar yığılır. Bu cür məhsullar, ixraca gedən məhsullar, həmçin daxili bazarda gedən məhsullar qanunvericinin tələbi ondan ibarətdir. Ki, daim nəzarət altında saxlanılmalı həmin təsərrüfatlar, həm ölkənin fitosanitar vəziyyətinin stabil saxlanılması üçün, həmçinin də bizim ixrac potensialımızı daha möhkəmləndirmək üçün. Əkbər müəllim, burada həm də əsas məsələ ondan ibarətdir ki, bu bütün bu sadaladıqlarınız bir-biri ilə zəncirvari bağlıdır və sonda yenə də insan sağlamlığına xidmət edir və son olaraq mən soruşmaq istərdim, siz biraz öncə o bəyan etmə məsələsindən danışdınız məhsulların və həm də ixracda qeydiyyatın olmasını qeyd edirlər. Ümumiyyətlə, ixracda qeydiyyatın rolu nə dərəcədə əhəmiyyətlidir? Qeyd etdiyimiz kimi, əgər təsərrüfat haqqında səlis, düzgün, dolğun məlumatlar olduğu təqdirdə, həmin təsərrüfatlar daim nəzarət altında saxlanılır. Yəni, orada dediyim kimi, zərər vericilərlə mübarizə, orada qida təhlükəsizliyi tədbirləri, tətbiq edilən pestisidlər, tətbiq edilən gübrələr və s. nəzarət altında olduğu təqdirdə və həmin təsərrüfatlar monitor nəticələri uyğun olduğu təqdirdə və həmin məhsulları biz ixracını daha asan, daha sürətli təşkil etmiş ola bilərik. Məsələn, siz təsəvvür edin ki, hər hansı bir məhsul partiyası, 20 ton məhsul partiyası 20 təsərrüfatdan toplandı. Əgər biz 20 təsərrüfatdan toplanılan malın 5-i sağlam ola bilərdi, 5-i sağlam olmaya bilərdi. Yəni, orada hər hansı bir karantin zərər verici risk ola bilərdi. Və həmin o 5 məhsul digər sağlam 5 məhsulun artıq ixracını məhdudlaşdırır. Ona görə, məsələn, biz bayaq da qeyd etdim, mən sözümüzün əvvəlində də qeyd etdim ki, bizə məhsul partiyası düzgün bəyan olunmalıdır. Elə hallar olur ki, baxırıq ki, maşının qabaq hissəsinə yığılıb, məsələn, nar məhsulu, arxa hissəsinə əgər baxmasaq, dəqiq orada ekspertiz aparmasa, arxa hissəsinə belə faktlar var. Və biz bunu ictimaiyyətə də açıqlayacaq. Bəzi daşıyıcı şirkətlər bu cür neqativə gediblər ki, məhsul partiyasının yük maşının qabaq hissəsinə bəyan olunan malı qeyd edib, amma arxa hissəsində qabaq hissəsində nar məhsulu, arxa hissəsində alma məhsuludur. Yəni, siz təsəvvür edin, görün bu şirkət nə boyda riskə salmış olur həmin təsərrüfatları. Və dediyimiz kimi,
Nəticədə bu bizim ölkənin ixrac potensialına böyük təsir edən amillərdir. Odur ki, bu sahədə məşğul olan bizim təsərrüfat subyektləri, ixracatçı şirkətləri son dərəcə diqqətli olmalı. Məhsul parçalarını hazırlayarkən son dərəcə diqqətli olmalı. Həmin məhsulları dediyim kimi qeydiyyatda olan təsərrüfat subyektlərindən formalaşdırmalı, həmin subyektləri bəyan etməli, həmin təsərrüfatlarda monitorinqlər aparılmalı və sağlam məhsul partiyası formalaşdıqdan sonra onun ixracını daha rahat aparmaq olacaq. Dediyimiz kimi, mən bir daha o sözümə qayıtmaq istəyirəm ki, bizim məqsədimiz Azərbaycan Respublikasında, Azərbaycanda yetişən məhsulların ixrac potensialını günü-gündən artırmaqdan ibarətdir. Və biz statistik rəqəmlərə də baxdıqda bu artım müşahidə olunur. Hətta biz xarici mütəxəssislərlə də belə bizim ölkəmizdə olan xarici mütəxəssislər, bizim əməkdaşlar xarici dövlətlərə ezam olanda da bizim məhsulların keyfiyyəti, təhlükəsizliyi barədə müsbət fikirlərdədirlər. Qeyd etmək istəyirəm ki, Qida Təhlükəsizliyi Agentliyinin tabeliyində Qida Təhlükəsizliyi İnstitutunun çox müasir beynəlxalq akreditasiyadan keçmiş laboratoriyaları fəaliyyət göstərir. Həmin laboratoriyalar bir sıra dövlətlərin, Avropa dövlətlərinin laboratoriyalarına səriştəli testləri aparılmışdır və bir sıra nüfuzlu qurumların rəhbər şəxsləri belə həmin laboratoriyalar haqqında çox müsbət fikirlər söyləmişdir və həmin laboratoriya şəbəkəsinin də yaradılmasında məqsəd bizim yerlərdə olan məhsulların ixracını artırmaq, ixracını düzgün təşkil etməkdən ibarət. Təşəkkür edirəm sizə, Əkbər müəllim, çox sağ olun. Belə xatırladım ki, real intervyuda qonağım Qida Təhlükəsizliyi Agentliyinin İdxal və İxraca Nəzarət Şöbəsinin müdiri Əkbər Əliyev idi. Biz Əkbər müəllimlə Azərbaycanın xarici ölkələrə ixrac etdiyi qida məhsulları barədə danışdıq.